Bakı Enerji Həftəsi Xəzər regionunun neft-qaz və enerji sektorunda ən nüfuzlu tədbir hesab olunur. Elə bu nüfuzuna görə də tədbirdə 31 ölkədən 250 şirkət iştirak edir. Bu ölkələr arasında Amerika Birləşmiş Ştatları, Almanya, Belarus Respublikası, Birləşmiş Ərəb Əmirlikləri, Böyük Britaniya, Çin, Fransa, İtaliya, Norveç, Rusiya Federasiyası, Yaponiya, Türkiyə və digərlər var. Türkiyə Petrolleri anonim ortaklı olarak Azərbaycanın ən böyük ikinci yatırımcısıyız. 13 milyar doların üzerinde Azerbaycan'da toplam yatırımlarımız var değişik projelerde. Dolayısıyla aslında bu kurumumuzun Türkiye Cumhuriyeti Devleti'nin Azerbaycan'ın geleceğine duyduğu güvenin ve yaptığı yatırımın en büyük göstergesi, Azerbaycan'ın geleceğine inşa ederken yapılan yatırımın en büyük göstergesi bu projelerdeki varlığımız ve ortaklığımızdır. Bunu geliştirerek devam edeceğiz. Yeni projelerde de birlikte rol almak istiyoruz. Bu projeler hangileri olabilir? Bunlarla ilişkili, teknik ekiplerle ilişkili değerlendirme aşamasındayız. Bakı Enerji Həftəsinin əlavə tədbirlər proqramı çərçivəsində ənənəvi olaraq iki tərəfli biznes görüşləri keçiriləcək. Azərbaycanın dövlət neft şirkəti 3 istiqamətdə Bakı Enerji Həftəsində təmsil olunur. Burada neft-qaz yataqlarının axtarışı kəşfiyyatından tutmuş, yataqlara quyuların qazılması, yataqların neft-qaz sahəsindəki məsələləri, ümumiyyətlə çıxan neftin emalı, nəqli, satışı, sərmayələr, bizim ölkəmizə neft sənayesində qoyulan sərmayələr haqqında məlumatlar, bizim SOKAR'ın xarici ölkələrdəki layihələri barəsində, onların xarici ölkələrə yatırıcı sərmayələr barəsində məlumatlar. Eyni zamanda SOKAR'ın bildiyiniz kimi emal zavodunda hal-hazırda rekonstruksiya işləri gedir, o barədə məlumatlar. Digər tərəfdən əhalinin qarılan təminatı üzrə poster məlumatları öz əksini tapıb. Bakı Enerji Həftəsində Azərbaycanın böyük layihələri nümayiş etdirilir. Bunlar 450 min ton ixrac imkanı olan karbamid zavodu, SOKAR'ın öz imkanları hesabına tikilən və 5 neft quyusu ilə çalışan Ümid yatağı və Şahdəniz yatağından çıxarılan qazı Avropaya çatdıran Cənub qaz dəhlizi. Sərgidə ənənəvi enerji ilə yanaşı alternativ enerji təqdim edən şirkətlər də iştirak edir. Azərbaycan hökuməti və xarici investorlar arasında bərpa olunan enerji sahəsində işlər aparılır və Mazdar Azərbaycanda 4 böyük anlaşma memorandumu imzalamışdı. Həm külək enerjisi, həm günəş enerjisinin inkişafı, eləcə də çox önəmli olan Mazdar deməli Azərbaycanın Şərqi Zəngəzur və Qarabağ bölgəsində azad olunmuş torpaqlarında yaşıl enerji obyektləri, layihələrin inkişafına dair memorandum imzalamışdı. İnşallah bunların hamısının nəticəsini yaxın bir zamanda görəcəyik. Xatırlatma üçün qeyd edək ki, Bakı Enerji Həftəsi çərçivəsində 2-3 iyun tarixlərində Bakı Enerji Forumu da təşkil olunacaq. Forumda qlobal enerji perspektivləri, yaşıl enerji keçidi maliyyələşdirilməsi, qaz təchizatı, Xəzər regionunda kəşfiyyat və hasilat imkanlarının xəritəsi və bir sıra digər aktual mövzular ətrafında müzakirələr aparılacaq. Bakı Enerji Həftəsinə Şuşada baş tutacaq sessiya ilə yekun vurulacaq. Samir Cabbarov, Məmməd Vəliyev, ASTV Xəbər.